41-ci suala baxırıq. Deyir ki, yalnız bəsit maddədən ibarət sıranı göstərin. Deməli, A variantında ozon yazılıbdır O3, qrafit karbondur, yod da sadəcə yod 2-dir. Yəni hamısı bəsit maddədir. Düzgün cavabımız A variantıdır. Bəs nə digər variantlar olmalıdır? Baxın, mərmərin tərkibi, sodanın tərkibi, bunlar mürəkkəb maddələrdir. Mərmər kalsium karbonat, soda da natrium karbonatdır. Ona görə bunlar getdi. Sonra C variantında pirit verilmişdir. Ferrum S2. Yəni bu da mürəkkəb maddədir. İki növ element var içərisində. Ona görə bu da getdi. Sonra D variantında qum verilmiş. Qum da silisium O2-dir. Yəni iki növ element var burada. O da getdi. Sonra Y variantında da potaş verilmiş. Kalium karbonatı. Həmçinin gips verilmişdir. Yəni bunların hər ikisi mürəkkəb maddədir. Bu variantı getdi. 42-ci suala baxırıq. Deyir ki, saf maddəni göstərin. Dəyişərlər dəniz suyu dediyimiz mürəkkəb, daha doğrusu qarışıq bir maddədir. Yəni su ilə xörək duzu qarışıb orada. Müxtəlif minerallar falanlar qarışıblar. Ona görə olmaz. Sonra polad dediyimiz bir qarışıqdır. Bərk bir qarışıqdır. Dəmir var içərisində, karbon var, silisium var və bir çox şeylər var içərisində. Yəni hava dediyimiz bir qarışıqdır. Oksigen var, azot var, karbon qaz var, bir çox şeylər var içərisində getdi. Təbii qaz dediyimiz bu da qarışıqdır. İçərisində müxtəlif alkanlar var. Ona görə bu da getdi. Düzgün cavabımız ozon olacaq. Yəni O3 tərkibində sadəcə bir növ element oksigen var. Ona görə oldu C variantı. 43-cü suala baxırıq. Deyir ki, hansı ifadənin mənası yoxdur? Dəyər şərtlər, qarışığın molekulu ifadəsinin mənası yoxdur. Çünki qarışıq eyni növ molekullardan ibarət deyil. Müxtəlif növ molekullardan ibarətdir. Və azot molekulu bu bir qarışıq deyil. Bu mənası var. Sonra benzol dediyimiz bu bir deməli qarışıq deyil. Bunun bir mənası var. Şərtlər çoxaltı benzolun benzini qarışdırırlar. Benzin ayrı məsələdir, benzol ayrı məsələdir. Benzin dediğimiz qarışıqdır. Benzol dediğimiz saf maddədir. Sonra gəlir saxaroza. Saxaroza da özü bir saf maddədir. Ona görə bu da getdi. Glukoza saf maddədir getdi. Düzgün cavabımız havadır. Hava molekulu ifadəsinin mənası yoxdur. Çünki hava qarışıqdır. Saf maddə deyil. Hansı ifadənin mənası var? Aha. Baxın, neft qarışıqdır. Olmaz. Sonra təbii qaz qarışıqdır. Olmaz. Hava qarışıqdır. Olmaz. Kerosin qarışıqdır. Olmaz. Düzgün cavabımız glukoza olacaq. Glukoza bir saf maddədir və onun molekul ifadəsinin mənası var. 45-ci suala baxırıq. 45-ci sualda bizə deyir ki, suda həll olan mayeləri məhluldan hansı üsulla ayırmaq olar? Məsələn, suda həll olan bir maye götürək, spirt. Su və spirt qarışımından necə ayırmaq olar deyə şeylər? Distillə metodu ilə. Yəni D variantı olacaq doğru cavabımız.